yakışır idarəsi, surba aşır, heç kim maraqlanmır. Su problemlərimiz baş alıb gedir. Telefon problemlərimiz, internet problemlərimiz hamısı, bütün problemlər hamısı burada qalır. Kanalımıza müraciət edən Biləsuvar rayon sakini Cavid Qurbanov bildirir ki, onların yaşadıkları küçədə işıq dirəkləri aşmaq üzrədir. O bununla bağlı Azərşığa məlumat versə də heç bir nəticəsi olmadığını deyir. Əlavə edir ki, yaşadıkları yerin problemləri bununla da bitib tükənmir. Suyun, internetin üzünə həsrət qalan vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Azərbaycan Respublikası Prezidenti İlham Əliyevə müraciət edirəm. Biləsuvar rayon sakini, 1-ci Qarabağ müharibəsi veteranı Qurbanov Cavid. Cənab Prezident, sizdən artıqca xahiş edirəm ki, bizim böyük bir problemlərimiz var. Heç bir, bax, işıq idarəsi, surba aşır, heç kim maraqlanmır. Dəfə, min dəfələrdə, milyon dəfələrdə müraciət eləmişəm. O qurum demək olar, Biləsuvarda yoxdur. İşıq idarəsi xahiş edirəm, adın dəyişəsiz. Su problemlərimiz baş alıb gedir. Neçə illərdəndir biz burada suyu maşınla gətirdirdik. Su problemlərimizi heç kim həll eləmir. Telefon problemlərimiz, internet problemlərimiz hamısı, bütün problemlər hamısı burada qalır. Min dəfələrdən icra hakimiyyəti, keçmiş icra hakimiyyətlə müraciət eləmişəm, yeni icra hakimiyyətlə müraciət eləmişəm. O qurum yoxdur ki, müraciət eləməmişəm. Hər bir quruma müraciət eləmişəm. Nəticəsi göz qabağındadır. Qusturba aşır. Bizim uşaqlarımız aşırsa, bilmə burada bir şey olsa, işıq idarəsi bir heç gəlib onu maraqlanmırlar. Görün bizim usturbalarımız nədəndir. Adi bir reykalardan. Baxın, cənab prezident, bax. Bu usturbalar, baxın. Bu usturbalardan nə olacaq? Bu hər an aşırı təhlükədir. Təhlükə mənbəyidir. Xahiş edirəm, bizə köməli gedir. Xahiş edirəm. Baxın. Məli yeriyim. Baxın, bu usturbada, burada məhəllədə o qədər uşaqlar var. Aşka, birinə bir şey olsa, kim mənim uşağımı verəcək? Xahiş edirəm, cənab prezident. Beləsuvar rayon icra hakimiyyətinə, Beləsuvar rayon işıq idarəsi. O işıq idarəsidir ki, ora heç bir vətəndaş yaxınlaşa bilmir. Heç kimin dərdinə şərik çıxmır.